Salam, hörmətli izləyicilər. Bir daha xoş gördük. Bugün sizə ifadələrdən birini izah etmək istərdim. I can't help plus verb plus ing, yəni I can't help ifadəsindən sonra German türəndə tərcüməsi özünü saxlaya bilməmək, özündən asılı olmadan nəsə etmək mənasını verir. I can't help laughing, mən özümü gülməkdən saxlaya bilmirəm. He can't help eating this delicious meal, o bu dadlı yeməyi yeməkdən özünü saxlaya bilmir. Və yaxud da I can't help eating minty chocolate, südlü şokolad yeməkdən özümü saxlaya bilmirəm. Bu kimi ifadələr verərək abituriyentlər eyni zamanda danışıq üzrə hazırlaşanlar öz lüğətlərini, ifadə zənginliyini artıra bilərlər. Bir daha deyirəm, yəni esselərdə də bunu tətbiq etməklə, şagirdlər şəkil üzrə və yaxud da hər hansı bir esse yazarkən də bunları bu ifadədən istifadə etməklə daha çox özlərinə meyar üzrə bağlana bilərlər. Çox sağ olun.